Rusiya da miqrantların saxta niqahlarına, atalığ və analığa qarşı mübarizəni nəzərdə tutan qanun qəbul edilib. Dövlət Duması sadələşdirilmiş qaydada müvəqqəti yaşamaq icazəsi almaq üçün Rusiya Federasiyası vətəndaşı ilə evliliyin minimum 3 illik müddətini müəyyən edən qanun qəbul edib. Yeni qanuna görə müvəqqəti yaşamaq icazəsi üçün Rusiyada daimi yaşayan vətəndaşla ən azı 3 il evli olmaq və ümumi övlad sahibi olmaq lazımdır. Beləliklə bundan sonra kvotadan kənar Rusiyada müvəqqəti yaşa almaq icazəsini və vidna jitselstvanı nikah və ya övladlığa götürmə tarixindən 3 ildən gec olmayaraq almaq mümkün olacaq.